Salam əzizlərim, hər birinizi xoş gördük. Bu video məhz sizin üçündür. Təsadüf olaraq qarşınıza çıxmayıb. Bir niyyət tutun və çox məşhur, çox qədim tarixə malik bu kartlarla Ruski Pasyans və ya Qaraçı kartlar adlandırılır, Qaraçı falı adlandırılır. Bu kartlarla sizlər üçün bir yorum edəcəyik, bir oxuma edəcəyik. Baxaq görək, niyyətinizlə bağlı sizləri nələr gözləyir? Kartlarımızı yaxşıca qarışdıraq və 2 yerə bölək. Ənənəvi olaraq 3 dəfə açılım edəcək. Birinci açılım keçmişə bağlıdır. Baxaq görək, tutduğunuz niyyətlə bağlı keçmişdə nələr yaşanılıb? Bəzi kartları görməyə bilərsiniz. Bu heç problem deyil bu arada. Və videomuz genel, yəni ümumi xarakter daşıyır. Hansısa konkret şəxsə, insana aid deyil. Bütün bunları nəzərə alaq. Qarşısına çıxan hər kəs bu videonu izləyə və özünə aid edə bilər. Baxaq görək, keçmişdə məhz bu niyyətinizlə bağlı nələr yaşanılıb? Bir qədər süfrəni düzəldək. Dekor etməyə çalışmışam. Çox qəşəng də olsa, təəssüf ki, pozacağıq. Ki siz kartları daha aydın görəsiz. Kartlarımızı düzəldək və baxaq son 4 kart. Yer çox balacadır bu kartlar üçün. Çətindir daha bir yerdə açılım eləmək, kartlar sığmır. Və nəhayət sonuncu kartımız. İndi çalışacağım kartların heç olmasa, hamısını olmasa da çox hissəsini görəsiz. Məncə görürsünüz çoxu hissəsini. Görmədiklərinizdə mən göstərməyə çalışacağım sizlər üçün. Burada indi birləşmələrə baxaq, diqqət edək. Görək hansı simvollar birləşir. Və əzizlərim, başlayaq birləşən fiqurları oxumağa. İlk öncə burada nə birləşir? Gəlin diqqətlə baxaq. Diqqətlə baxaq. İlk öncə burada birinci cərgədən bu donuz birləşir. Donuz nə deməkdir? Donuz belə deyək də, xoşa gəlməyən bir insan, donuz mane olan bir insan, ortalıqda gəzinən bir insan, sözə söhbətə mail olan bir insan, bizim zəfərimizi, uğurumuzu, xeyir işimizi, gözəl bir şeyimizi əngəlləyən paxıl, belə kinli, küdurətli, paxıl bir insan, ürəyi pis bir insan. Sonra başqa nə var? Baxaq birləşən təkər var. Bu tam təkər deyil, qədər çarxı da deyirlər buna. Çarx, qədər çarxı. Yəni demək istəyir ki, donuz sizin tale çarxınızda bir şeylərə yön verib. Pis insan sizin həyatınızda yaxşı gedən nəyisə ya pisə çevirib, ya da pis gedən nəyisə yaxşıya, nəyinsə gedişatını döndərib, çərxini fırlayıb deyirlər. Belə bir məsəl 100% eşitmisiniz. Sonra baxaq burada nə birləşir? Pişik. Pişik birləşir. Görə pişik birləşirmi? Aha. Pişik birləşir. Özdə fikir verin siz. Pişik tərs birləşdi. Tərs birləşdi. Nə demək istəyir?
açıq-aşkara deyir ki, pişik kimdir? Pişik adətən flörtümüzdür, sevgilimizdir, nişanlımızdır, həyat yoldaşımızdır, qarşı tərəfdir, partnyordur. Partnyor olmaya da bilər. Amma bizə hörməti olan, bizə sevgisi olan, bizə sayğısı olan, bizə nəsə vermək istəyən, bizə fayda vermək istəyən, ya da bizə nəyisə köməklik eləmək istəyən, amma yəni bizi sahib seçən bir insandır. Bu donuz kimdirsə, bu pişiklə bağlı gedişatı tərsinə çöndərib. Elə bu pişiyi də ağlını başından alıb. Ha, bu partnyordur, bəlkə müdürünüzdür, bəlkə dostunuzdur ən yaxın, bəlkə sevgilinizdir, bilmirəm. Nə edibsə elə bu pişiyi də tüylər deyir, təpə taklaq, yəni baş aşağı eləyib də, onun da bütün fikirlərini alt üst eləyib sizə qarşı. Sonra baxaq nə var burada birləşən. Boyunbağı birləşir. Tam axıra qədər bitirim. Onda oxumamı davam edəcəm. Yekunlaşdıracağım fikirlərimi. Xaç birləşir. Bir də burada sonuncu saxsı var, baxın. Saxsı var, mən göstərim sizə, baxın. Küsülülük. İndi nə demək istəyir? Saxsını bura qoyum. Onsuz da burada birləşən bir şey yoxdur. Bura qoyum, başa düşəcəksiniz məni. Nə demək istəyir? Donuz düşmən, nifaq aparan insan, nifaq salan insan. Çarx taleyin gedişinin dönməsi, dəyişməsi, çərxin fırlanması, 180 dərəcə dəyişim. Pişik bizə yaxın olan, bizə xoş gələn, bizim xoş getdiyimiz kimsə, bizim üçün nəsə eləmək istəyən ya da bizim nəsə eləmək istədiyimiz kimsə. Bu sınıq saxsı qəlbin sınması, işlərin sınması, sınıxması, yəni əlimizdə olan hər şeyin belə tikə parça olmağı da bir növ məhv olması mənasına gəlir. Boyunbağı gözəl şeylər, sürpriz, hədiyyə, xoş bir şeylər. Xaç tali anlamına gəlir. İndi sizcə burada nə demək istəyir? Demək istəyir ki, bax bu donuz, bu nifaq salan insan kimdirsə, bu konkret insan da olmaya bilər. Bu arada hər hansı bir hadisə də ola bilər. Amma təbii ki, hadisələr 90% insanlarla bağlıdır da. Hər hansı bir hadisə də ola bilər və yaxud da insan. Bu kimdirsə və yaxud da nədirsə, sənin taleyində olan gözəl bir şey, taleyində olan gözəl bir şeyi əngəllədi, gözəl bir şeyin önünə keçdi və sənin taley çarxını elə döndərdi ki, sənin ehtiyacın olan və ya sənə ehtiyac duyan, bu flört olan, yaxud müdüründür, flörtündür, dostundur, hər kimdirsə, onun da fikirlərini elə tərs çevirdi ki, ortalıqda bütün işlər pozuldu. Ortalıqda küslük, ayrılıq, söz-söhbət oldu. İndi gəlin, kartlarımızı qarışdıraq, keçək ikinci açılıma. İkinci açılımda sırf kartlar həmin niyyətlə bağlı, hansı ki tutulsun niyyəti, sırf bugünü göstərir. Yəni bugün nələr var, nələr yox. Bugün nələr baş verir. Bugün və ya çox yaxın gələcəyi nəzərdə tutur kartlar. Qarışdıraq. Kartlarınız necə də tələsir. Aha, indi isə 2 yeri bölək və açaq kartlarımızı. Açaq kartlarımızı. Görək nə var burada. Kartlarımızın hamısını açdıq. İndi isə baxaq görək hansı figurlar birləşir. Və əzizlərim, burada diqqət edirəm. İlk olaraq oxlar birləşir. Birinci cərgədən oxlar. Ox hədəf deməkdir. Hədəfə çatmaq, məqsədə çatmaq, arzu istəklərin
reallaşması mənasını verir. Sonra baxaq nə birləşir. Sonraki birləşmə bu toyuq cücə. Bu ailə, birlikdəlik, yuva, partnyorluq da ola bilər. Yəni birlikdə hərəkət etmək, birlikdə yaşamaq, birlikdə işləmək, bir birlikdəlik, bir birlikdəlikdən doğan güc bunu göstərir. Sonra baxaq nə var burada. Ağac. Ağac. Diqqət elədinizmi? Ağacla bərabər açar da birləşir və ağac birinci olduğu üçün, yəni üçüncü cərgə oxuyuruq. Biz ağacı birləşdiririk, amma açarın da mənasını əlbəttə ki, oxuyacağıq, ora daxil edib. Çünki ikisinin də mənasını oxumağı mən labüd bilirəm, hiss edirəm ki, ikisinin də mənası oxumalıdır burada. Və baxaq, burada başqa nə var? Su kovaları. Dolçalar, su, dolça deyirlər buna, izlərim nə deyirlər, su kovaları. Aha, bunlar birləşdi. Bunlar birləşdi. Baxaq, başqa nə var? Başqa nə var? Başqa nə var burada birləşən? Bu qədər. Birləşmə bu qədər. Başlayaq oxumamıza. Baxaq, bizə nə deyir? Birinci oxlar, sonra toyuq cücə, hədəf, birlikdə hədəfə çatmaq, birlikdəlik, yuva, mutluluq, birlikdə hərəkət eləmək. Ağac tənhalıq, gücsüzlük, təklik, yalqızlıq, bir dəstəyin olmaması, tək yaşamaq, flörtün olmaması, çarəsizlik, tək olmaq, bir sözlə tək olmaq. Açar, problemlərin həlli, problemlərə çarə tapmaq, həll tapmaq. Dəngə fərq yoxdur. Tərs gəldi, düz gəldi. O deməkdir ki, bu kart nə deməkdir? Dəngə deməkdir. Artıq balanslaşdırmaq deməkdir həyatda. Bir şeyləri dəngəsinə otuzdurmaq, yavaş-yavaş düzəltmək, şəfalandırmaq. Yəni, bir şeyləri tam bəlkə təmir edə bilməzsiniz, amma həyatınızın gedişatını az da olsa qaydasına qoyduğunuza işarət edir. İndi gəlin, oxuyaq görək burada nə var və yaxud da burada olanlar mütləq bugün olmaya da bilər, yaxın gələcəkdə aid ola bilər. Bunu da nəzərinizə çatdırım. Birinci kartlar deyir ki, bax deyir, sən deyir çox pis şeylər yaşamısan falan öz yerində, amma bugünkü gündə sənin bir arzun, bir belə deyək də hədəfin ya da müəyyən bir hədəflərin var birlikdəliklə bağlı. Bəlkə işə girmək, bəlkə kimləsə bir yerdə çalışmaq, bəlkə də kimləsə birgə hərəkət eləməkdir bu, bəlkə ailə qurub bir yerdə olmaq, bəlkə dost olub bir yerdə olmaq. Amma deyir sənin yəni belə bir fikrin var. Ya var idi. Bu sizin niyyətinizi göstərir, fikrinizi göstərir. Sonra deyir ki, amma deyir sən ya indi, ya yaxın gələcəkdə bu deyir təkliyini, yəni tək hərəkətə keçmək məsələni, problemini, gücsüzlüyünü sonlandıracaqsan. Mütləq bu deyir probleminə sən çarə tapacaqsan da, bu bağlı qapılarını açacaqsan, bəxtin açılacaq bir sözlə. Bir sözlə bəxtin açılacaq sənin və nə olacaq? Dəngəsinə oturacaq hər şey, balanslaşacaq hər şey sənin həyatında. Həyatında ancaq pisə doğru getmək, ancaq göz yaşı, bunlar artıq yox olacaq deyir. Bir şəfalı bir şeylər baş verəcək, bir huzur gələcək həyatına. Və balanslaşma nə deməkdir? Dəngə nə deməkdir? Yəni pislə yaxşı həyatında dəngələnəcək. Nə pis olmayacaq həyatın, nə yaxşı. Ən azından deyir, emosiyalarını idarə edə biləcəksən, həyatını idarə edə biləcəksən, həyatının belə deyək də, o həyatındakı o boşluğu, o yalnızlıq qorxusu, o dolmayan yeri dolduracaqsan, bəlkə də artıq doldurmuşsan da, bəlkə də artıq başqa biri ilə ya evlənmisən, ya da başqa bir yerə işə düzəlmisən, amma sənin ağlın, fikrin hələ də keçmişdə qalıb. Yəni bundan əvvəlki açılımda olan insanda ya da hadisədə qalıb. Sanki başqa istiqamətdən ilərləmisən, yəni başqa biri iləsən, ya da başqa yerdəsən, ya da başqa yol seçmisən özünə. Amma ağlın keçmişdə olanlarda qalıb. Belə göstərdi sənə kartlar. Və gəl sonuncu, yəni üçüncü açılımı edək. Üçüncü açılımda görək konkret gələcəkdə nələr baş verəcək, bunu deyəcək bizə.
Deməli, əzizlərim, burada ilk növbədə birləşir ox. Birləşir ox. Yenə ox eyni dərəcədə arzu, istək, hədəf və s. bildirir. Bəzi hallarda yanında olan simvollara görə mənası dəyişə bilir. İndi baxacağıq gedişata görə hansı mənanı göstərəcək. Baxaq, başqa nə birləşir? Maneə, çəpər. Çəpər deyirlər buna, çəpər. Bu da maneə deməkdir, əngəl deməkdir. Başqa? Şimşək. Şimşək, ildırım. Anidən belə bir şeylərin baş verməyi, anidə, yəni şimşək kimi gözlənilməz olması. Və bu gül birləşir. Sevgi, dostluq, müjdə, romantika, gözəl enerjilərin təmsilçisidir bu simvol. Və sonra pişik birləşir, pişik, flört. Burada artıq kəsinliklə aşkdan söhbət gedir deyəsən. Aşk da ola bilər, amma dostluqda olan sevgidən də gedə bilər söhbət. Yaxud kiməsə olan hörmətinizdən, sayğınızdan, rəğbətinizdən də gedə bilər söhbət. Və nəhayət bu açılımı tamamlayan bayraq, zəfər bayrağı. İndi gəlin baxaq görək bu kartlar bizə nə deyir. Sevgili dinləyici, burada gördüyün kimi hədəf, sonra maneə, anidən bir şeylərin baş verməsi, aşk, sevgi, romantika və flört ya da partnyor ya da kimsə işte bizə maraqlı olan və bizim maraqlı olduğumuz biri və nəhayət zəfər. Düşünürəm mənası çox aydındır, sadədir, qəşəngdir. Deyir ki, kartlar ilərdə, gələcəkdə sənin biraz hədəflərin istiqamətini dəyişəcək. Məsəl üçün, əgər niyyətin məktəblə bağlıdır, təhsillə bağlıdır, pulla bağlıdır, sevgilinlə bağlıdır, bilmirəm. Biraz hədəflərin istiqamətini dəyişəcək. Yeni bir enerji, yeni bir insan, yeni bir sahə, yeni bir hədəf, yeni bir niyyət hiss edirik. Sən arzuna çatacaqsan. Məsəl üçün, çox sevilmək istəyirsənmi? Çox seviləcəksən, həm də çox. Bu sevgini yaşamaq istəyirsənmi? Yaşayacaqsan. Amma biraz başqa tərzdə, biraz başqa yöndə, biraz daha başqa bir insanla ola bilər. Belə hiss edirəm, belə görürəm. Yaxud bir universitetə qəbul olmaq istəyirsənmi? Başqa yerdə, başqa şəhərdə qəbul ola bilərsən. Yaxud bir işə mi getmək istəyirsən? Kimdənsə mi bir dəstək gözləyirsən? Tamam fərqli bir adamdan görə bilərsən bu dəstəyi ki, deyir ki, bax, bizim niyyətimizdə tutduğumuz hədəfimiz, hansı ki fikrimizdən keçir bəzi şeylər, keçmişlə bağlıdır, ilişib qalıb bizim podsaznaniyamızda, bizim beynimizin alt qatlarında və biz ondan xilas ola bilmirik, çıxarda bilmirik, hardasa hələ də o şeyi arzulayırıq. Onunla bağlı maneələr yenə də bugünkü gündə mövcuddur və gələcəkdə də müəyyən dərəcədə mövcud olmaqda davam edəcək. Amma deyir ki, nə xoş sənə, əslində sənin şeytanlıq elədiyini, pislik elədiyini düşündüyün, səni ayırdığını, sənin ya da yolunu, necə deyim, yol ayrıcı oldu da biriləri sənin üçün. Yəni yolunu o insandan ya da o şeydən, o yerdən ayıran biriləri əslində sənə çox böyük yaxşılıq edib deyir və sənin həyatına çox ani, tüklər deyirik, bəklənmədik, gözlənilməz mutluluq, xoşbəxtlik, ailə mi deyim, sevgi mi deyim, flört mü deyim, artıq birlikdəlik mi deyim, dostluq mu deyim, karyera mı deyim, amma o qədər möhtəşəm bir şey gəlir ki, o qədər möhtəşəm. Misal üçün, pişik flört deməkdir, sevgili deməkdir, romantika deməkdir, qızılgül, romantik evlilik təklifi, nişanlılıq, sevgili, yəni sevgi deməkdir. Və deyirsən, bu oyunda bir zəfər çalacaqsan, bu sənin qələbən olacaq, sənin qələbən aşk dolu, mutluluq dolu, sevgi dolu olacaq. Yəni sən sevinəcəksən və həddindən çox mutlu olacaqsan və hansı ki deyir sənin fikrində qalıb o keçmişlə bağlı müəyyən bir şeylər ki, hələ də yetə bilməmişəm o şeyə, hələ də alınmayıb. Deyir o şeylə bağlı da müəyyən bir xəbərlər, müəyyən bir səslər, yaxud peşmanlıq geri dönüşü ola bilər, yaxud elə bir şeylər görə bilərsən ki, yəni sən
sən artıq başa düşəcəksən ki, sən özün də yeni bir həyat, yeni bir başlanğıc, başqa bir şey, başqa birini istəyirsən. Başqa birini istəyirsən. Yəni o sizin içinizdəki o tikanmı deyim, o həsrətmi deyim, çəkib gedəcək. Siz həmən o niyyətlə, keçmişlə bağlı olan o problemlə bağlı Allahın köməyi ilə çox, necə deyim, sizi sevindirən bir şeylər baş verəcək və o baş verən şeylərlə artıq siz başa düşəcəksiniz ki, sizin səhvən düşdüyünüzü sandığınız yol elə sizin doğru yolunuzdur. Səhvən olduğunuzu sandığınız yer ya da səhvən necə deyim, olduğunuzu sandığınız insanın yanı elə doğru yerdir. Bax, bunu başa düşəcəksiniz və çox, necə deyim, düşünürəm, çox gözəl şeylər olacaq. Bunu sözlə ifadə edə bilmirəm sizə. Amma mütləq siz o keçmişlə bağlı baş verən şeylərlə bağlı ya peşmanlıq, geri dönüşü, yaxud da elə bir xəbər, elə bir səs eşidəcəksiniz ki, siz bir daha deyəcəksiniz ki, bəli, mən qələbə qazandım. Bəli, ola bilər 100% mənim istədiyim olmasa da 100% mənim istədiyim olmasa da, amma ən azından mənim qisasım yerdə qalmadı. İndi 7 dənə biz kart çəkirik sizin niyyətinizlə bağlı. 7 dənə kart olacaq. Kartın biri düşdü yerə. 4, 5, 6 və nəhayət 7. Baxaq görə bu 7 kartda nə var? Baxaq görə bu 7 kartda birləşmə varmı ümumiyyətlə? Məsələn, şübhəli kartlar deyə bunlar. Heç birləşmə, hədəf, ox, super hədəflərinizə çatacaqsınız. Çox qəşəng, çox qəşəng hədəflərinizə çatacaqsınız. Sonra baxaq nə var burada? Başqa bir şeylər birləşirmi? Başqa bir şey mən görmürəm, açığı deyim, mənim gözümə görünmür. Zənnimcə başqa bir şey yoxdur birləşən. Digər kartlarda nəsə görmədim, hər hansı birləşmə. Ancaq burada yəni nə olur olsun, mütləq sizin hədəfləriniz, məqsədləriniz, istəkləriniz həyata keçəcək. Bugün nəyin üzərində fikir edirsiniz, nə ilə bağlı qədərinizi dəyişmək üçün çırpınırsınız, uğur istəyirsiniz, pul istəyirsiniz, üzləşmək istəyirsiniz, təzə biriləri istəyirsiniz, sizə yardımcı olsun, təzə birilərlə bəlkə tanış olmaq istəyirsiniz, bilmirəm nədirsə, amma birbaşa sizin taleyinizin belə deyək də gedişi ilə, gedişatı ilə bağlı məsələlərdir və bu məsələlərlə bağlı hədəflərinizə çatacaqsınız. Özdə bir yox ha, eyni anda bir neçə hədəf. Bu qədər sizlər üçün uğurlar, xeyirli uğurlu olsun və bəyəndinizsə like edib abunə olub yorum etməyi unutmayın. Özəl yorumlar üçün isə Tarot Teacher Instagramına yaza bilərsiniz. Hələlik.